Videoya keçməsən əlbəttə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Azərbaycan qeyri-qanuni işğalın qurbanı idi, etnik təmizləməyə məruz qalmışdı. Axar az xəbər verir ki, bu barədə prezident İlham Əliyev parçalanmış dünyanın bərpası mövzusunda "High Global Bakı Forumunda" çıxışı zamanı deyib. Dövlətimizin başçısı həmçinin qeyd edib. Bütün tarixi faktlar tam aydın idi və biz ədaləti, beynəlxalq hüququ özümüz bərpa etdik. Heç kəs bizə kömək etmədi. Biz bunu özümüz etdik və göstərdik ki, güclü siyasi iradəmiz, həmçinin potensialımız var, çünki güclü hərbi imkanlar və xalqın birliyi olmadan biz uğur qazana bilməzdik. Fransa'nın mövqeyi beynəlxalq ictimaiyyətin mövqeyinə tamamilə ziddir. Axar az xəbər verir ki, bu barədə prezident İlham Əliyev parçalanmış dünyanın bərpası mövzusunda Hay Global Bakı Forumunda çıxışı zamanı bildirib. 1990-cı illərin əvvəllərində Fransa ilə Azərbaycan arasında münasibətlərin müsbət istiqamətdə inkişaf etdiyini xatırladan dövlət başçısı Fransa hökumətinin 2-ci Qarabağ müharibəsinə və antiterror əməliyyatlarına reaksiyasının tamamilə qeyri-adekvat olduğunu vurğulayıb. Azərbaycan prezidenti forum iştirakçılarına, həmçinin beynəlxalq qurumlarda ölkəmizə sanksiya cəhdləri və Fransanın Evyan şəhərində Natəvanın heykəlinə qarşı törədilmiş vandalizm aktları barədə də məlumat verib.